Salam. Deməli, 8-ci sinif ümumi tarixdən Osmanlı mövzusunu izah edəcəyik bu gün. Yəni 4-cü paraqraf. Ümumiyyətlə qəbula, yəni həm abituriyentlərin, həm ümumilik, həm də sertifikasiya düşəcək mövzu var burdan. 4-5 mövzudur. Onlardan biri də Osmanlıdır. Bu gün Osmanlıya izah edəcəyik. Ardınca İngiltərədir, Rusiyadır, ABŞ-dir. Yəni bunların hamısını izah edəcəyik. Hə, deməli Osmanlıdan başlayaq birinci. Osmanlılar bilirsiniz ki, Qay boyu tərəfindən əsası qoyulmuşdu. 1453-də də Bizansı fəth etmişdi. Hə, amma Osmanlı artıq 16-cı əsrin sonlarında, yəni təxminən 1590-cı illərdən sonra durğunluq dövrünə qədəm qoyub. Yəni durğunluq bütün sahələrdə, deməli ki, yəni elmdə, mədəniyyətdə, incəsənətdə, hərbidə heç bir şeydə irəliləyiş yoxdur. Olduğu vəziyyətdə qalıbdır. Yəni əvvəlki kimi geniş fəthləri yoxdur. Düzdür, Səfəvi ilə müharibələrdə qalib gəldi, ərazisini Xəzər dənizinə qədər uzada bildi, genişləndirə bildi. Amma planları var idi ki, məsələn, Volqa və Don çaylarını, sonra Araq dənizini, Qırmızı dənizlərini, Hind okeanını birləşdirəcək kanallar seçməsinə dair hətta planı hazırladı, layihəni hazırladı, amma həyata keçirə bilmədi. Çünki əvvəlki iqtisadi gücü yox idi. Hə, deməli, bu durğunluğun da geriləməndə səbəbləri var. Daxili səbəblər, xarici səbəblər. Burada baxın, cədvəl verilibdir. Qətiyyən o cədvəli əzbərləməyə ehtiyacı yoxdur. Siz özünüz testlərdə, variantlarda oxuyanda məntiqlə müəyyən edə bilməlisiniz ki, bu hansı daxili səbəb ola bilər, hansı xarici səbəb ola. Məsələn, Avropadakı inkişafla müqayisədə geridə qalması. Bu, təbii ki, Avropa ilə müqayisə eləyirsə, xarici ilə müqayisə eləyir də. Deməli, xarici səbəbdir. Səriştəsiz hökmdarların hakimiyyətə gəlməsi. Səriştəsiz hökmdar daxildə gəlir də. Deməli, bu daxili səbəbdir. Ordu quruculuğundakı nöqsanlar daxili səbəbdir. Sonra nə bilim bu bax bu kəndlilərin şəhərlərə köçməsi, yəni öz təhlükəsizliyini təmin etmək üçün şəhərlərə köçürlər. Daxili səbəbdir. Yenə deyirəm, yəni siz özünüz testlərdə oxuyanda müəyyən edə bilməlisiniz ki, bunlar hansı xarici ola bilər, hansı daxili ola bilər. Hə, deməli, burada həmçinin bu səriştəsiz hökmdarlar dedi ki, hakimiyyətə gəlirdi. Bu 1-ci Əhməddən başlayaraq, 1-ci Əhmədin dövründən 1617-ci illərdə. Deməli, bundan sonra başlayan yəni bunun dövründən etibarən artıq hökmdarlar, yəni varislər, şəhzadələr də belə deyib. Qəfəs üsulu ilə tərbiyə olunurdu. Qəfəs üsulu nədir? Yəni əvvəllər bu hökmdarları qətlə yetirirdilər. Daha doğrusu şəhzadələri də, yəni varislər, qardaşlarını qətlə yetirirdi. Amma indi artıq bundan sonra qəfəsdə saxlanılır, xüsusi mühafizə tərəfindən qorunur. Amma onun da ki, necə deyim, təcrübə qazana bilmirdilər də bunlar. Əvvəllər tutaq ki, hansısa bir vilayətdə vali olurdular, nə bilim, nəsə öyrənirdilər, sənəd öyrənirdilər. Amma artıq 1-ci Əhmədin dövründən qəfəsçisi olduğuna görə təcrübələri də olmur. Elə həbsxana kimi, məhbəs kimi bir yerdə qalırlar. Hə, yəni Osmanlının da zəifləməsinin müəyyən səbəbləri var ki, məsələn, bu valide sultanların hökmranlığı, yəni dövlət işlərində çox qarışmaqları. Sonra bax sultanların özləri məsələn yürüş vaxtı ordunun başında olmurdu. Sonra vəzifəyə gətirilən zaman yenə rüşvət var idi. Sonra bax baş vəzirlərin tez-tez dəyişdirilməsi. Bu kimi hallar yəni dövləti çöküşə doğru aparırdı. Hə, bir də sarayda dəbdəbələri tədbirlər keçirir. Yəni heç yəni xalqın vəziyyətini düşünən yox idi da. Sonra cüluş bəxşişi var burada. Nə deməkdir bu? Sanki bir hökmdar hakimiyyətə gələndə İstəyir ki, özündən əvvəlkindən daha çox hədiyə paylasın, daha çox nə bilim nəsə də yəni versin ki, yəni seçilsin də özündən əvvəlkilərdən ki, hə bu daha çox bəxşiş verdi. Ona görə də yəni bu da ki, dövləti yenə də zəiflətməyə doğru aparırdı. Və ən əsas məsələ, yəni bütün bunların başında, yəni mən deyərdim ki, birinci yerdə dayanan ən əsas məsələ coğrafi keşlər. Coğrafi keşlər Osmanlının evin yoxdur. Çünki niyə? Əvvəllər biz bilirik ki, bir Avropalı tacir Hindistana getmək üçün nə edirdi? Başdan başa Osmanlının ərazisidir, deməkdir ki, gömrük ödəyə-ödəyə gedib çıxırdı Avropaya. Amma indi o Avropa gömrük ödəyə-ödəyə gedib çıxırdı Asiyaya, Hindistana. İndi necə gedir Hindistana? Daha rahat gedir. Artıq yerin kürə formasında olmasa, əyani şəkildə sübut olunubdur, Hindistana dəniz yolu kəşf olunubdur. Afrikanın dolanmağına gedir. İndi daha da çox hələ Amerikaya gedirlər. Heç Afrika şey də lazımdır. Heç Hindistan da hələ o qədər şey deyil. İndi Amerikanın kəşfindən sonra daha çox Amerikaya meyilləri artır. Yəni bu illərdə ona görə də
Yəni Osmanlının ərazisindən keçəndə Osmanlıya gömrük haqqı verildilər. Osmanlı da yenə deyirəm, o dövrdə heç nə istehsal eləmir, heç nə bilmir də, bir irəliləyişi yoxdur, elmi, texniki, nailiyyəti yoxdur, elə bir dənə gömrükdən keflə yaşayır. Amma indi o gömrük yoxdur, axı bunun ərazisindən keçən yoxdur ki, bana gömrük versinlər. Niyə yoxdur, niyəsində dedim ki, coğrafikəçilər. Yenə deyirəm, mən birinci səbəb kimi Osmanlının çökməsinin, Osmanlının da elə Səfəvinin də çökməsinin birinci səbəbi kimi mən görürüm coğrafikəçiləri. Ki onların evini yıxdım. Hə, heç nə. Ondan sonra da ki, yəni bu coğrafikəçilər təsir göstərdi, Osmanlı durğunluq başladı. Yəni gömrük haqqı ala bilmir deyə Osmanlı zəiflədi. Sonra bax burada qapılı ocaqları var idi. Bu qapılı ocaqlarında nə idi? Bu Osmanlının əsas zərbə gücünü təşkil edirdi. Heç nə, bu hansı ki, heç əsgərlikdə olmayan adamlar vardı. Axı qapılı ocaqlarında da müəyyən güzəşlər var, imtiyazlar var. O imtiyazlardan faydalanmaq üçün bunlar da gedib yazılırdılar ora. Halbuki əsgərlikdə olmayıblar. Hə, və orada da bir şair var idi, ocaq dövlət üçündür şair. Bax bu şair hətta dəyişilib oldu. Dövlət ocağı üçündür şair oldu. Hə, yəni artıq dövlət onlara qulluq etməyə başladı. Belə bir şey. Sonra deməli 5-2 alimliyi məsələsi var burada, ona da toxunaq. Nə demək 5-2 alimliyi? Bu da 16-cı əsrdən yaranmağa başlamışdı. Heç nə, burada deyir ki, alimin oğlu elə mütləq alimdir. Bunun atası alim oldu, bu da alimdir, vəssalam. Yəni baxma ki, bəlkə o elə əqli qüsurludur. Ona görə də yəni yaxşı hal deyildi də bu. Eyni zamanda dövlət idarəçiliyində də belədir. Vəzirin oğlu vəzirdir. Nə bilim, paşanın oğlu paşa olmalıdır mütləq. Yəni axı bəlkə ona səriştəsi yoxdur, heç bacarığı yoxdur. İrsilikdir də elə bir ki, belə deyim. Hə, və bu alimlikdə də eyni zamanda mütləq bu sistem qorunurdu. Hə. Sonra elə bu səbəblər olur ki, bax bu səbəbi daha doğrusu Osmanlı dövləti ərazisini artıq hələ genişləndirə bilmir. Çünki sərhədlərində də güclü dövlətlər vardı. Onların artıq mübarizədə o qədər güclü deyil. Osmanlı artıq durğunluq dövründədir. Ona görə də 17-ci əsrin ikinci yarısında bu Köprülü Mehmet Paşa islahı keçirdi. İndi burada 5 dənə maddə var elə bir ki, mən maddə deyirəm, yəni 5 dənə şərt vardı. Bunu əzbərləyək, çünki Səlimdə də 5 dənə şərt vardı. Yəni müqayisəli şəkildə əzbərləyək ki, bizə lazım olacaq müəyyən testlərdə, müəyyən yerlərdə. Deməli, birincisi, bax bu yeni dövrdə İslam alimləri arasındakı mübahisəyə son qoyuldu. Sonra dövlət büdcəsində kəsirlər aradan qaldırdı. Bu əvvəldən də bilirik. Orduda nizam intizam yaradıldı. Hə, Anadolu'dakı üsyan yatırıldı. Bir də ki, bu Çanaqqala məsələsi. Çanaqqalanın mühasirə almış Venesiyalılar darmadağın edildi. Hə, yəni bax bu 5 məsələ. Hə, İslam alimləri arasındakı mübahisələrə son qoyulur. Bir, bu dövlət büdcəsi kəsirimi bilirik əvvəldən. Ciddi orduda ciddi nizam intizam bunu da bilirik əvvəldən. Hə, yəni bizim üçün yeni olacaq biri də budur. Anadolu'dakı üsyanlar yatırıldı, Osmanlı ordusu, bir də ki, Çanaqqalanı mühasirə almış, Venesiyalıları məğlub etdilər. Budur. Yəni bu Köprülü Mehmet Paşa deyəndə ağlımıza elə ki, 4-5 cümlə gəlir ağlımıza. Bir, 17-ci əsrin ikinci yarısında keçirdi. Hə, yəni bu 5 dənə cümləyində yadda saxlayırıq. Ondan sonra sədrəzəmlik keçdi, onun oğlu Fazilə Əhməd Paşaya keçdi. Mehmet Paşadan sonra sədrəzəm. Sədrəzəmdə baş vəziri də bilirsiniz. Hə, onunla bağlı da 2 məsələni yadda saxlayın. 2 həftə deyədim ki, həyata əhəmiyyətli məsələ. Niyə? Bu çox vaxt bu Krit adasının tutulması ilə bağlı, yəni mən görürəm ki, çox adam səhv edir testlərdə. Bax, Krit adasının tutulması, təhdid olunması bunun dövründədir. Yəni, Fazil Əhməd Paşanın dövründədir. Bunu da il olaraq konkret il vermir. 17-ci əsrin ikinci yarısı. Kritin tutulması 17-ci əsrin ikinci yarısı. Bir də hə, Avstriya üzərində qələbələr qazandı. Avstriya üzərində qələbələr qazandı. Hə, deməli, Krit adası da Osmanlılar tərəfindən fəth olundu. Hə, sonra, bundan sonra isə bu Respublikanın, Rusiyanın müharibədə Osmanlı uğur qazana bilir. Hə, burada hətta Ukrayna Qazaqlarının xeyli hissəsi Osmanlı dövlətinin himayəsində keçir də. Amma bundan sonra bu digər Avropa dövlətləri, yəni bu Respublikanın, Rusiyanın Osmanlı uğur qazanından sonra digər Avropa dövlətləri başlayırlar neynəməyə? Deməli, başlayırlar buna qarşı ittifaq yaratmağa, müqəddəs ittifaq. İndi bir şey deyim sizə, müqəddəs birlik üzr istəyirəm. Bir şey deyim, bir var müqəddəs birlik, bir də var müqəddəs ittifaq. Müqəddəs birlik 1684-də yaranır, müqəddəs ittifaq 1814-15-də Viyana Konqresində. Bax, əlifbada bu hərfi i hərfindən qabaq gəlir. Birinci müqəddəs birlikdir, b qabaqdadır. Sonra müqəddəs ittifaqdır.
Müqəddəs birlikdə indi hansı ölkələrdə bu ölkələrin adını necə yadda saxlayaq? Burada daxil olan ölkələr bunlarda vampir kimi yadda saxlaya bilərik. Bu Venesiya, A Avstriya, M Malta, Poşa, yəni Respublika, R də Rusiya. Birisi də 1686-cı ildə Rusiya qoşulur bura. Yəni müqəddəs birliyə qoşulur. Amma müqəddəs ittifaq 1814-15 Viyana Konqresinin qərarına görə yaradılmışdı. Bu da elə Osmanlıya qarşı yaradıb. Düzdür, o Heks Osmanlıya qarşıdır. Hə, heç nə Avropa dövlətləri qərbdə belə bir blok yaradandan sonra istəyirlər ki, şərqdən də nəsə belə bir şey yarasınlar ki, yəni Osmanlını zəiflədə bilsinlər də, tamamilə çöktürə bilsinlər. Ona görə də Səfəviyyə deyirlər ki, yəni o zaman da Səfəvidə də hökmdar 1666-1694 Süleymandır. Səfəvi şahı, Səfəvi Süleyman, ha, yəni Osmanlı Süleyman yox. Səfəvi Süleymana deyirlər ki, gəsəndə deyilə, bəs buna qarşı. Də, yəni Osmanlılara qarşı mübarizə apar. O da deyir ki, nə bilim, bizim din qardaşımızdır, qan qardaşımızdır, nəyimizdir. Biz onları arxadan vura bilmərik. Eləmir. Yəni, qoşulmur bu. Bunu da yadda saxlayaq. Hə. Sonra... Bir dəqiqə, üzr istəyirəm. Hə. Hə, bu da belə. Sonra, deməli... Ondan sonra isə bu deyir ki, müqəddəs birliyi ilə olan müharibələrdə Osmanlı məğlub oldu, xeyli də ərazi itirdi. Bu müharibə haqqında burada geniş danışmır, amma bu müharibə sonunda 1699-cu ildə Karlovitsa müqaviləsi ilə bitirdi. Əvvəl var idi, hətta orada Avropada xeyli ərazi itirir Osmanlı. Əvvəl kitablarda var idi, indi baxıram ki, burada geniş verilmirdi demək olar ki. Hə, heç nə. Bundan sonra isə Osmanlı dövləti, yəni bu 16-cı əsrin sonlarına, təxminən 1590-dan 1690-a qədər gerilmə, durğunluqdur. 1690-dan da 1791-ə qədər də gerilmədir. 1791-dən sonra isə, yəni yasadan sonra isə tənəzzül olacaq. İndi deyəcəm qabaq sonunda. Hə, deməli, 3-cü Əhmədin dövrü 1703-1730, asan bu hakimiyyət illəri. 1703-1730. Bunun dövründə nə edir? Bu başlayır, deməli, itirmiş qüdrəti bərpa etmək üçün müəyyən addımlar atır. Hə, Rusiya Prut yürüşü, bilirsiniz də, biz Rusiya mövzusunda da demişdik bunu. Rusiya Prut yürüşü 1711-ci ildə. Əslində qalsa orada Osmanlı yaxşı vəziyyətdə idi. Orada Rusları mühasirəyə almışdılar. Yəni, Ruslar çətin vəziyyətə düşmüşdü. Amma Osmanlı bundan xəbərsiz olur Rusların çətin vəziyyət olduğundan. Ona görə də Rus elçisinin yəni sülh təklifinə asanlıqla, tezliklə razılıq verir. Amma əslində qalsa, yəni o bilsəydi ki, yəni Rusiya belə çətin vəziyyətdədir, daha ağır şərtlər irəli sürərdi. Burada da yeganə ala bildiyi nə oldu? Azov qalası oldu. Osmanlının ala bildiyi Azov qalası oldu. O da heç burada verilmir, elə deyir ki, hə, yəni barışıq imzalamağa nail oldu. Amma bunu qeyd edə bilərsiniz ki, Azovu aldı Osmanlı o zaman. Hə, çünki 17-ci əsrin sonlarında Azovu Ruslar deyiləmişdi, götürmüşdü. Hə, indi bu dənə Azovu geri gətirdilər, geri aldılar. Da belə. Sonra, deməli, bundan sonra da biraz da 3-cü Əhməd ruhlanır. Başlayır, müqəddəs birliyin digər üzvləri ilə müharibə edir, yəni bu Avstriya ilə, Venesiya ilə. Amma orada məğlub olur, təbii ki, onların apardığı döyüşlərdə məğlub olur. Balkan yarımadasında xeyli ərazi itirir Balkanlardan. Ondan sonra isə, deməli, bu 3-cü Əhməd daxili idarəçilikdə, ümumiyyətlə də, yəni Avropa təcrübəsini öyrənmək üçün müəyyən addımlar atır. Bax, bu 3 ölkəyə nümayəndə heyəti göndərir. İndi sizə bir şey deyim, bir var səfirliklər açılması, bir dəfə nümayəndə heyəti göndərilməsi. Səfirliklər arasında səlimdir, indi qarşıda danışacağım onunla bu mövzuda, elə danışacağım. Amma nümayəndə heyəti göndərən, bu 3-cü Əhməddir. Hansı ölkələrə göndərir, bu ölkələrin adlarını deyim, belə yadda saxlayayım. İFA ölkələr, İFA, deməli, İngiltərə, Fransa və Avstriyanın paytaxt şəhərlərinə. İngiltərə, Fransa və Avstriya baş hərflərindən ifadəyə yadda saxlayın ki, bunlara nümayəndə heyəti göndərir. Kim göndərir? 3-cü Əhməd. Nə üçün? O, Avropa təcrübəsini öyrənmək üçün. Və bunlar da gedirlər orada Avropa ordu quruculuğu ilə, elmi genişlərlə tanış olurlar. Sonra bu 3-cü Əhmədin bir dənə də paşası vardı, Sədrəcəm, İbrahim Paşa. Bu İbrahim Paşa islahatlar keçirir. İbrahim Paşa deyən kimi ağlımıza Lailə dövrü gəlir. O heç. Amma yəni İbrahim Paşanın dövründə vacib nüanslar vardır ki, 4-5 cümlə var ki, buradayıq. Bax, bunları da əzbərləmək lazımdır. Birinci məsələ. Osmanlıda ilk mətbəə açılır. Bunun ilini də qeyd edə bilərsiniz. Burada verilmirdi.
Əvvəl var idi ama. 1727-ci ildə Osmanlıda. Gürcüstanda da səhv eləmirəmsə 1709-da. Osmanlıda iç mətbəə asılır. Bu bir. İkincisi, qara və mərmərə dənizlərin xəritəsi çəkilir. Üç, çiçək xəstəliyinə qarşı peyvənd edilir. Bunlar yaratmır ha, peyvəndi. Yəni, bunlar, sadəcə bunlar da istifadə edilir. Və İstanbulda yanğından mühafizə dəstəsi təşkil olunur. Bir də ki, Avropa memarlığını tanış olurlar. Burada da geniş sürətdə binalar tikilir. Bu 5 məsələni Səlimlə bağlı yadda saxlayırıq. Bax, biz Mehmetlə bağlı nə dedik? İslam alimləri arasında mübahisəyə son qoyulur dedik. Sonra ordu quruculuğu nizam-intizam yaradılır. Dövlət büdcəsində kəsirlər aradan qalxır. Sonra Çanakkale'dəki şeyləri, Venesiyalıları məğlub edir. Bir də Anadolu Kristianlığa gətirir. Bu ikinci Mehmet Köprülü Mehmetlə bağlıdır. İkinci Mehmet yox, Köprülü Mehmetlə bağlıdır. Amma İbrahim Paşa isə bu məsələlər, deməli, çiçək xəstəliyinə qarşı peyvənd, mətbə, xəritə çəkir, qara və mərmərə dənizlərinin xəritəsi, sonra İstanbulda yanğında mühafizə dəstəsi, bundan bağlı, bir də Avropa memarlığı tanışdır. Hə, heç nə, bu da ki, təbii ki, hamımız bilir ki, bunun dövrü lalə dövrü adlanır. Çünki burada lalə ilə bəzədilməsinə xüsusi diqqət getirilmişdi o zaman lalə ilə. Hətta deyir ki, Holland bilsiz də ən gözəl güllər Hollandiyadır, amma onlara da deyir güllər İstanbuldan aparılıbdı. Lalələr İstanbuldan aparılıbdı o zaman. Belə bir şey, rast gəlmişəm mərmətə. Belə. Sonra İbrahim Paşa xəzinəni də təbii ki, doldurmaq istəyir. Daha doğrusu, Osmanlının əvvəlki qüdrətini bərpa etmək üçün müəyyən adımlar atır. Heç nə, Osmanlının əvvəlki qüdrətini bərpa etmək üçün bu ordunu gücləndirməkdən, nə bilim, itirilmiş torpaqları qaytarmaqdan durur, neyir? Boşalmış xəzinənin doldurulmasını da görür. Yəni, çıxış yolunu burada gör ki, boşalmış xəzinəni doldursun, yanlış addım ataraq. Hə, heç nə. Burada da ki, həm də xəzinəyə qənaət etmək məqsədi ilə yeniçəri birliklər ləğv olunur. Burada da, yenə deyirəm, əsas diqqət ordu quruculuğuna yox, yəni sadəcə xəzinənin doldurulmasına diqqət yönəldilir. Deməli, bax, burada da yenə sultanlar saraylarda dəbdəbələ əyləncə məclisləri təşkil edirlər. Ona daha çox vəsait xərclənir. Sonra bax, bu səriştəsiz hökmdarlar, ümumiyyətlə, Osmanlıda artıq demək olar ki, Süleymandan sonra, Süleyman qanundan sonra əksəriyyəti səriştəsiz hökmdarlar oldu da, yəni demək olar ki, gələnlərin çoxsu, bir iki nəfər istisna. Bu da ki, məsələn, Əhmədin özü də, yəni, bugün deyirdi ki, tutaq ki, filan yürüşə başlayıram, filan səfərə başlayıram, ordunun başında gedirdi. Axşamı deyilirdi, qayıqdan geri qayıdırdı. Cəmaat da bunu biləndə etiraz edirdi. Yəni, ona görə də xalqın hökumətə qarşı etimadı azalırdı. Sonra bunun da yəni, narazılığa səbəb oldu. Hansı ki, bu kimi hallar narazılığa səbəb oldu. Ondan sonra isə, deməli, 1730-cu ildə bilirsiniz, onu da ki, uzaqlaşdırdılar, qardaşı oğlunu gətirdilər, birinci Mahmudu gətirdilər hakimiyyətə 1730-cu ildə. Hə, bu Mahmud elə heç nə, birinci növbədə bu qiyamçıları müqavimətdən qırdı, yəni onlar cəzalandırdı, ilk işi ondan ibarət oldu. Sonra bu lailə dövründə inşa edilən bir çox dikilləri bərpa etdirdi. Amma bu Mahmud lailə dövründən fərqli olaraq ordu quruculuğuna diqqət getirdi. Bayaq dedim axı, İbrahim Paşa xəzinəni doldurmağa diqqət getirdi. Amma bu ordu quruculuğuna diqqət getirdi. Sonra Nadir Şah Əfşarla müqavilə bağlayır. Nadir Şah Əfşar deyil, bu yəni 30-cu illərdir. 35-də bağlanmış müqavilə deyil, nə də 33-də bağlanmış müqavilə deyil. Yəni 37-dən 47-yə qədər ki olan müqavilələrdir. Düzdür, verilmir ili, amma yəni şah deyirsə nəzər alın ki, 36-dan sonradır o müqavilə. Hə, Nadirlə müqavilə bağlı, indi fikrin yönəltdi Avstriyaya. Amma Avstriyaya nə sülh bağlayır burada? Hə, Avstriyanı məğlub eləyir, Avstriyadan sülh bağlayır. Və Balkanlarda itirdiyi ərazinin bir hissəsini ala bilir geri. Sonra burada Mahmudun təşəbbüsü ilə ilk dəfə qumbaraçılar ocağı təşkil olundu. Əslində qalsa bunun da deməli fransızdır. Fransız Bonneval'ın adı ilə bağlıdır. O da ilk dəfə topçu məktəbinin açılmasına xidmət etmişdir, nail olmuşdur. Həmin bu fransız Bonneval. Əhməd adını almışdır özü də. Sonra
Bu 3-cü Əhmədin başlatdığı İstanbulda abadlıq işlərini bayaq da dediyimiz kimi davam etdirir Mahmud. Birinci Mahmud sən də sənin yeni şəkildə tədris etdiyi məktəbə kağız istehsal edən müəssisə açılır. Yəni müəyyən addımlar atılır ki, elmi yeniliklərin əldə edilmə, yeniliklərdən yəni geri qalmamaq üçün. Hə, indi bu geriləmənin qarşısını bir müddətə alır Mahmud, amma sonra yenə də digər hökmdarların dövründə, digər sultanların dövründə yenə də həm siyasi, həm də iqtisadi böhran güclənir. Çünki sərişkəsiz hökmdarlar olur. Onda müəyyən səbəblər var ki, yuxarıda dedik. Hə, deməli, başlayır Rusiya ilə müharibəyə. 1768-1774. Bilirsiniz də, bu Kiçik Qaynaca ilə bitir. Kiçik Qaynaca sülhünə görə nə olur? Rusiya Qaradənizə çıxış əldə etdi. Təzminat ödəməlidir Osmanlı. Bir də ən vacib məsələ Krım Osmanlıdan ayrılır. Hə, necə eləyir? Də müstəqil xanlıq olur. Hələ ki Krım müstəqil olur 74-də. Ha, ondan sonra isə 1783-cü ildə Krımı özünə birləşdirir Rusiya. İndi deyəcəm onun qabağa. Hə, bir də Rusiyanın bununla bağlı, Osmanlı ilə bağlı şərq məsələsi vardı. Şərq məsələsində bax bu üç məsələni yadda saxlayırıq. İki dənə dənizə çıxış, Azov və Qaradənizə çıxış. İki dənə boğazı ələ keçirmək, Azovun, Bosforun dardır. Bir də ki, Yunan layihəsini gerçəkləşdirmək idi. Yəni Yunan layihəsi elə bir ki, bu şərq məsələsinin içindədir. Yunan layihəsi Şərq məsələsinin içindədir. Şərq məsələsi nə oldu? İki dənə dənizə çıxış. Hansı dənizləri idi? Bəli, Azov və Qaradəniz. İki dənə boğazı əldə etmək, yəni çıxış əldə etmək, burada nəzarət etmək. Bosfor və Dardanel boğazı. Bir də ki, Yunan layihəsini gerçəkləşdirməkdir. Bu Yunan layihəsindəki nə deyir? Heç nədir. Yəni keçmiş Bizans imperiyası bərpa olunsun, nə bilim İstanbul işğal olunsun, Konstantinopol adlanılsın, o da Bizansın paytaxtı olsun. Hə, bir də ki, bu layihədə həm də nəzərdə tutur ki, Avstriyaya və Balkan yarımada Avstriyaya veriləcək bu Balkan yarımadası üçün qərbindəki torpaqların verilməsi nəzərdə tutulur. Sonra bax bu Yekaterinanın burada Yunan layihəsindən bağlı müddəalar var. Bu müddəaları yaxşı-yaxşı ezberleyip öyrənməliyik mütləq. Burada Osmanlıya mənsub olan torpaqlar hesabına öz ərazilərini daha da genişləndirmək. Bu aydın məsələdir, bu yadda qalan məsələdir. İkinci mühüm məsələ xristianları müsəlmanların zülmündən qorumaq idi. Yəni həmin bu pravoslavları mərkəz etməkdir Rusiyanı. Hə, yəni pravoslavları mərkəz etməkdir. Və üçüncü isə həm də ki bu Osmanlının vurmağından elə İngiltərə, Fransanın da bunlara da ağır zərbə vurmağıdır, yəni məqsədi. Hə, sonra biz bilirik ki 1783-cü ildə yəni 74-də ayırdı Krım Osmanlıdan. 83-də isə Rusiya Krım özünü tavrid elədi. Bundan sonra isə burada Krımda yaşayan türklər Osmanlı dövlətinə sığınırlar. Osmanlı da bundan belə deyək də, yəni acığı tutur, ona görə də 87-ci ildə başlayır yenə Rusiya ilə müharibəyə. Mən demədim 1768-74-cü illərdə döyüşlər də olmuşdu. Larqa, Kaqul, Çeşmə, 1770 hamısında Rusiya qələbə qazandı. Hə, heç nə. Burada da 1787-91-ci illər müharibədə Avstriya da kömək eləyir Rusiyaya. Amma Avstriya məğlub olur, çıxır, yarımçıq çıxır. Hə, amma sonra isə Rusiya ilə müharibəni davam etdirir. Rusiya da 1791-ci ildə Rusiya ilə Yassı müqaviləsi bağlayır. Yassı müqaviləsində Dnester çayı. Bax, Krımda Dnepr çayıdır. Burada Dnester çayı sərhəd olur bunlar arasında. Rusiya Qaradənizdə qəti möhkəmlənir. Bir də ki, Krımın da Rusiyaya məxsus olmasını heç nə. Osmanlı tanıyır ki, Krım artıq sənindir. Yəni, bir söz deyə bilmərəm mən ona. Ha, ondan sonra da Rusiyanın da eyni zamanda, yəni biraz da nüfuzu mükəmməl Qafqazda olsun, istər Balkanlarda olsun, nüfuzu yenə də mükəmməl. Amma bir şey vardı. Osmanlı deməli yəni bu şərq məsələsi düzdür, o Avropanın xeyrinə həll olmadı, yəni baş tutmadı bu şərq məsələsi. Amma belə Osmanlının yenə də problemləri var idi. Burada ərazi uğrunda, məsələn, Misir uğrunda İngiltərə ilə Fransa ilə problemi vardı. Hə, Balkanlara görə isə həm Avstriya ilə, həm də Rusiya ilə vardı. Məncə bunları da əzbərləməyə ehtiyac yoxdur, çünki hamının biləcəyi bir şeydir ki, Misir yəni kimlərdə olub da, yəni hansı dövlətlərdə olub da. Ona görə İngiltərə ilə Fransa ilə arası yaxşı deyil Misirə görə, Balkanlara görə isə təbii ki, indi biz bilirik ki, Sayıqın sonrakı gedişatına ola bilir ki, Avstriyanın da orada maraqları var, Rusiyanın da maraqları var. Təbii ki, bu iki dövlətin arası yaxşı deyil. Hə, deməli, bayaq da dedim ki, bu Osmanlının dağılma dövrü başladı. 1791-ci ildə Osmanlının elə bil ki, dağılma dövrü başladı. Sonra 1789-cu ildə 3-cü Səlim çıxdı taxta. Hə, bu da ki,
yəni dövləti böhrandan çıxarmaq üçün müəyyən addımlar atdı. Bu yaxşı gördüyü işlərdən biri oldu ki, bu yerli təcrübələrin gəlirini artırmaq üçün onların imtiyazları artırıldı. Xarici təcrübələrin imtiyazları, fəaliyyətləri məhdudlaşdırıldı. Bunu belə proteksionizm siyasətinə bənzədirəm. Proteksionizmdə məsələn Bismarck da vardı, Napoleon da vardı. Orada yerli malların satışının təşkil edilməsi də bu da elə bir şeydir, təxminən ona oxşar bir şeydir. Belə. Ha, heç nə. Bunun dövründə indi bayaq Bəyət Əhmədin dövründə dedim ki, nə oldu? Nümayəndələr göndərildi bu üç ölkəyə, İFO ölkələrinə. Amma Səlimin dövründə isə səfirliklər göndərildi. Orada baş verən yenilikləri öyrənməsin, səfirliklər yaradıldı daha doğrusu. Ha. İndi bunun ordu ilə bağlı çox vacib məsələlər var da, bax mən bunları xüsusi bir-bir qeyd edəcəm. Deməli, burada Rusiyanın apardığı müharibədə başa düşür ki, məğlub olmasının səbəbi ordudur da. Yəni, yeni döyüş sırlarına cavab verən ordusu yoxdur. Ona görə də bu, hansı ki, öz işini yerinə getirməyən hərbiçilər vardı. Onlardan timar ziyamət torpaqlarını geri alır. Sonra onlara bax 3 aydan bir yeniçərlərə 3 aydan bir əlavə maaşlar verirdi, onu da qadağan eləyir. Sonra bax bu yəni ordu hissələrində xidmət edənlər üçün maaşların ödənilməsinə görə xüsusi xəzinə dağıl təsir edir. Qumbaraçı, yeni qumbaraçı məktəbi açır. Yeni açır ha, yəni burada. Sonra bax hərbiçilərin hazırlanması üçün deməli bu qumbaraçı məktəblərinin nəzdində istehkamlar qurulması nəzərdə tutulur. Hərbi mühəndisi məktəbi öz fəaliyyətini genişləndirir. Sonra bu dəniz döyüşlərinin ki, yəni üstünlüyü əldə etmək üçün orada da müəyyən addımlar atılır. Hə, deməli, bu ordu quruculuğunu hətta yaxşı gücləndirir deyə, Səlimin dövründə yaxşı gücləndirir deyə, onun paşası vardı, Əhməd Paşa. Hə, Napoleon Misrə yürüş eləyəndə tuta bilmir, yəni geri qayıdır və o da bir ifadə işədir. Təxmini məğzi belə deyir ki, tali məni qoyubdu, nə bilim, bir qoca kişinin əlində də, yəni onun əlində bir heç nəyə çevirdi məni. Hə, orada da o qoca kişi deyəndə paşanı nəzərdə tutur, Əhməd paşanı nəzərdə tutur. Hə, heç nə bu, amma bu Avropa üsulu ilə tanışlıq, yəni yeni ordu yaradılması bu yeniçəriləri çox narahat eləyir. Hə, çünki onların müəyyən necə deyək, müəyyən imtiyazları azaldılır da, ona görə onlar narahat edir. Bir də mühafizəkar din xadimləri də narahat edir. Ona görə də bu eləyirlər. Bunlar başlayırlar, yəni Səlimə qarşı narazılıq edirlər. Yəni Səlim əsnə qalsa istəyir onları yeniçərləri bir qoşun növü kimi ləğv etməyə çalışır. Düzdür, buna nail ola bilmir. Amma həm bu üsyanları da yatırmaqda qətiyyətsizlik göstərir. Ona görə də onu hakimiyyətdən uzaqlaşdırırlar.